bizim ordumuz istənilən vaxtda Azərbaycanın torpaqlarını azad etməyə qadirdir. Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 100 illiyi ilə bağlı müxtəlif tədbirlər keçirilir, mahnılar yazılır, filmlər çəkilir. Bu yöndə hazırlanmış və sosial şəbəkəyə yerləşdirilmiş videoçarx izləyicilər tərəfindən maraqla qarşılanıb. Qələbəyə doğru adlanan videoçarxda 3 azyaşlı Azərbaycan əsgərinə sevgisini bildirir. Azərbaycan ordusunun qüdrətindən danışır. Kəsənsiz yapanı, sən şəhid olsun. Az yaşlılar videoçarxda Azərbaycan ordusunu özünə məxsus şəkildə təbrik ediblər. Qeyd edək ki, bu il Azərbaycan ordusunun yaranmasının 100 illiyi tamam olur. Sağ olsun.